Aziz dostlar, kardeşler, Murov'un 5 pavarotuna yakındayız. Geldik değerli tankçı kardeşlerimizin yanına. Tanklarımızı bayraklarımızla bezedik. Kelbezere bu gece yola düşecek tanklarımız. Hazır vəziyyətdədir və Azər qardaşımızın Bakıdan göndərdiyi bayraqlar bu texnikamızın üzərində inşallah Kəlbəcərə doğru irəliləyəcək. Çox az qalıb, saylı saatlər qalıb. Şükür, Allahın böyüklüyünə şükür. Biz bu günləri yaşayırıq, bu sevinçli günləri. Hər bir Kəlbəcərini, hər bir qardaşımızı, bacımızı, anamızı təbrik edirəm. Gözləriniz aydın olsun. Bilgi doğulanlar bu texnikanı sürüb düz isti suya çatmalıdırlar sabah. Ama belə oğlanların sayəsində biz torpaqlarımıza qayıdırıq.